Şəkidə 2-ci Qarabağ müharibəsinin şəhidi Vasif Həmidovun anım günü qeyd edilib. Şəhidin anım günündə ailəsi, digər şəhid valideynləri, qazilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Şəhidin qəbri ziyarət edilib, ruhuna dualar oxunub. Vasif Həmidov vətən müharibəsi başlayan zaman könüllü olaraq ordu sıralarına yazılıb və ön cəbhəyə yollanıb. Tərtər Ağdərə istiqamətində gedən döyüşlərdə torpaqlarımızın Ermənistan silahlı qüvvələrinin tapdağından təmizlənməsi üçün mərdliklə döyüşərkən ağır yaralanıb. Xəstəxanaya yerləşdirilən Vasif 7 gün komada qaldıqdan sonra oktyabrın 27-sində 33 yaşında şəhidli zirvəsinə ucalıb. Şəhid Vasif Həmidov ölümündən sonra vətəni uğrunda cəsur döyüşçü və Suqovşanın azad olunmasına görə medalları ilə təltif olunub. Şəhidin iki övladı yadigar qalıb. Bugün yoldaşımın 2-ci il dönümüdür. Düzdür, nə qədər qürur verici olsa da, bugün üçün də yenə də övladlarım da, mən də hər saatində, hər dəqiqəsində Vasif axtarırıq. Mənim üçün bu haqda danışmaq çox çətindir. Bugün də şəhidimiz Vasif balamızın 2-ci il dönümüdür. Allah onun şəhadətini mübarək eləsin, məqamı həmişə uca olsun, ruhu doğmalarla, əzizlərinə, gözünün yaşı dayanmayan anasından sarıdan, evdə qoyduğu körpə balalarından sarıdan həmişə şad olsun. Biz analar ancaq bir şey istəyirik, şəhidlər heç vaxt unudulmasınlar.